baxdılar ki, həmin qurumlar gəlib seçkiləri müşahidə edərkən, Azərbaycanda insan hüquqlarının durumuyla bağlı, siyasi vəziyyətlə bağlı mənfi rəy irəli sürəcək. Azərbaycanın öhdəliyi Avropa Şurasına qoşulub və öhdəlik də götürübdür ki, ölkədə seçki islahatlarının aparılması, seçki praktikasının inkişaf etdirilməsi, o cümlədən seçkilər dövründə müşahidəçilərin dəvət olunması. Yəni bu bir öhdəlikdir. Dövlət başçısı İlham Əliyev hər bir sözü, hər bir verdiyi sözü həyata keçirib. Müharibədə savaşı qazanan lider həm də dövlətə başçılıq edir. Hamzədin Qarabağ qələbəsini qəbul edirəm. Səfərbər alma qabiliyyəti göstərən Ali Baş Komandan oldu. Salam, Azərbaycanda növbədən kənar prezident seçkilərinin keçirilməsinə 2 həftədən də az vaxt qalıb. Bir neçə gün əvvəl Avropa Parlamentinin Demokratiya Dəstək və Seçki Koordinasiya Qrupunun həmsədrləri, deputatları birgə bəyanat verdilər ki, Avropa Parlamenti Azərbaycanda 7 fevral növbədən kənar prezident seçkisini müşahidə etməyəcək. Avropa Şurası Parlament Assambleyası da seçkini müşahidə etmək üçün dəvət edilməyib. Vətəndaş cəmiyyəti nümayəndələri deyir ki, Azərbaycan Avropa İttifaqında təmsil olunursa, o zaman öhdəliyi var ki, seçki islahatları aparsın, şəffaf seçkilər keçirsin və seçkini izləməyə şərait yaratsın. Avropa Parlamentini dəvət etməmək o demək ki, yəni Azərbaycan sadəcə bu qurumla bir əməkdaşlıqdadır. Yəni bir dostasına, bir yaxın münasibət yoxdur. Bu bunun göstəricisidir. Amma Avropa Birliyindən fərqli olaraq, yəni Azərbaycan Avropa Şurasının üzvüdür və Azərbaycan Avropa Şurasında monitorinq altında olan ölkədir. Çünki Avropa Şurası Parlament Assambleyası bir sıra ölkələrin insan hüquq azadlıqlarla bağlı fəaliyyəti, demokratik institutların fəaliyyəti ilə bağlı onların monitorinq aparılır. İldən ilə ki, bu durum necədir, hesabatlar açıqlanır. Bu baxımdan Avropa Şurası Parlament Assambleyasının inciməyə, küsməyə daha çox haqqı var. Çünki Azərbaycan monitorinq altında olan ölkədir. Bu ölkədə hər hansı bir siyasi hadisə baş verirsə, siyasi tədbir baş verirsə, seçkilər kimi böyük bir siyasi olay yaşanırsa, burada bu qurumun olması vacibdir. Anar Məmmədli deyir ki, seçkiyə qədər də münasibətlər xeyli gərgin idi. Başbanın məclisləri də Azərbaycana buraxılmıyor. Onlara gəlib həsrli hesabat hazırlamaq, və eyni zamanda bu hesabatı təqdim etmək imkanları məhdudlaşır. Yəni, adicə bir faktı deyim, deməli, Hüquq Komitəsindən Monitoring Komitəsinin bircə hazırladığı jurnalistlərin təhlükəsindən bağlı hesabat vardı. Həmin hesabat hüquq müdafiəçiləri, jurnalistlər onların vəziyyətini araşdırmağa yönəlmişdi və Azərbaycana gəlmək istəyirdi qrup. Səhv etmirəmsə 2-3 nəfərlik bir nümayəndə heyəti cərəsi idi, amma onlar il ərzində dəfələrlə səfərləri təxirə salası oldular. Yəni, 2 ilə yaxın bir müddətdə, bəlkə də 2 ildən biraz az müddətdə onlara Azərbaycana gəlmək imkanı tanınmadı. Belə hadisələr əvvəllər də olmuşdu. Xatırınızdə isə 2011-ci ildə Strasser Azərbaycanda siyasi məhbuslar mövzusunu araşdırmaq üçün mandat aldı Almaniyalı deputat. O, 2012-ci il ərzində Azərbaycana buraxılmadı. Dəfələrlə müraciət etsə də ona viza verilmədi. Yəni, Azərbaycan açıqlarının üzvüdür, amma tutam ki, onun hansısa üzvünün Azərbaycanla bağlı hesabat hazırlamasını imkan vermir. Bunun özü kifayət qədər münasibətlərin gərginləşməsinə səbəb ola bilər. Bu dəfəki seçkilərdə namizədlər bəllidir. İlham Əliyevə bu seçkidə rəqiblik edənlər əslində onun siyasi kursunu dəstəkləyənlərdir. Belə düşünənlər də var ki, seçkiyə müxalifət buraxılmadığı üçün karusel əməliyyatı keçirilməyə də bilər. Amma vətəndaş cəmiyyəti nümayəndəsi Bəşir Süleymanlı başqa cür düşünür. Karusel seçkidə namizədlərin fərqli olduğuna görə etmirlər. Karusel daha çox seçki aktivliyinin artırmasına görə edirlər. Çünki Azərbaycanda seçki ciddi passivliyi var. Bunu karuseldən istifadə etməklə süni olaraq seçki aktivliyi yaratmaq istəyirlər. Yəni, insanları toplayırlar, məntəqələrdə gəzdirirlər və bununla da həm müəyyən miqdarda beynəlxalq müşahidəçilərin, həm ictimaiyyətdə yerli müşahidəçi bəzilərində yalancı da olsa bu seçki aktivliyini göstərmək istəyirlər. Karusel namizədlərin kim olmasından asılı olmayalı. Karusel əməliyyatına ehtiyac yoxdur, çünki namizədlər az qala özləri deyir ki, bizə yox, İlham Əliyevə səs verin fikirləri də az səslənmir. Bəs namizədlər niyə təşviqat çıxışları zamanı
İlham Əliyevi tərifləyirlər. Dövlət başçısı İlham Əliyev bu illər boyu verdiyi sözə üstüdə durub, hər bir sözü, hər bir verdiyi sözü həyata keçirir. Siz bilirsiniz, bizim tariximizdə belə olubdur ki, müharibədə məğlub olub, amma ölkəyə rəhbərlik edib o şəxslər. İlk dəfədir ki, müharibədə savaşı qazanan lider həm də dövlətə başçılıq edib. Ona görə namizədəm ki, mən sizin namizədin Qarabağ qələbəsini qəbul edirəm. Siyasi partiya olaraq da yanında dayandıq. Azərbaycan cəmiyyətinin bütün canlı və maddi resurslarını səfərbər alma qabiliyyəti göstərən Ali Başkomandan oldu. Bu seçki prosesini o qədər süni vəziyyətə salıblar ki, yəni gerçək rəqabət formatında da belə aparılır. Onsuz da ora çıxan namizədlərin, qoşulan seçkiyə namizədlərin hamısı da bilir ki, onların nəinki seçilmək arzusu yoxdur, istəyi yoxdur. Potensial olaraq da bu seçkidə yəni seçicilərin ciddi səsini almaq kimi bir lüksları yoxdur. Ona görə də onların bir neçəsi birbaşa olaraq hakimiyyəti, yəni birbaşa olaraq dəstəkçidir və yaxud da tutaq ki, Zahid Oruz birbaşa olaraq prezidentin sərəncamından vəzifəyə təyin olunubdur və s. Digərləri də parlamentdə təmsil olunurlar. Təbii ki, reallıqda məlumdur ki, parlamentə hansı qaydalarla düşür və s. Yəni, bütün hallarda onlar birbaşa və yaxud da dolayısıyla hakimiyyətə bağlı olan, hakimiyyətə rəğbəti olan, simpatiyası olan namizədlərdir ya partiyalar. Namizədlərin siyasi nüfuzu, siyasi çəkisi cəmiyyətdə bu hakimiyyətə qarşı alternativ olacaq qədər qəbul olunmur. Onlar özləri də bunun fərqindədir. Amma seçki də bu, seçkidə mütləq namizədlər olmalıdır. Yəni bir alternativ görüntüsü yaratmaq lazımdır. Ona görə də bu namizədlər seçkidə var. Ancaq dediyim kimi, onların siyasi kimliyi müxalifətçilik, hakimiyyətə oponentlik üzərində qurulmayıbdır. Onların siyasi kimliyində böyük ölçüdə hakimiyyətin siyasətini hər zaman müdafiə etmək, onun siyasətini loyal yanaşmaq, düzü tənqidlər istisna olmaqla hakimiyyətə loyal siyasi qüvvə, siyasi qrup, siyasi təşkilat görüntüsü yaratmaq olur. Yəni, mən onların həqiqətən Azərbaycanda hakimiyyətə alternativ siyasi qüvvə olduqlarını düşünmürəm və özlərində də məncə belə bir qənaət yoxdur. Özlərinin siyasi fəaliyyətləri də illər boyu o şəkildə qurulub ki, heç zaman özlərini hakimiyyət alternativ kimi görmür.